Çağrı efirdə dəyərli tamaşaçılar, xatırladıram ki, telefonlarımız 513-2-79 və 492-16-20 açıqdır və 69-74 SMS ünvanımız açıqdır. Əlimdə isə Herba Flora jurnalı tutmuşum. Fevral ayının buraxılışı artıq köşklərdə, poçtamplarda var. Bundan başqa xatırladıram ki, Herba Flora jurnalının bax çox maraqlı məqalələri var. Bunlardan biri, məsələn, qrip zamanı inhalasiyalar. Biraz bundan qabaq elə təxminən bu mövzuya toxunduq. Sonra orqanizmin sink tələbatı. Yəni bu daha çox kişilərə aiddir. Orqanizmdə ən çox sink prostat vəzinin problemləri olur sink çatışmayanda. Məsələn, sonra dalaq xəstəlikləri və yaxud da ki, öd kisəsi xəstəlikləri. Yəni kifayət qədər burada gözəl məqalələr var ki, bunları əldə etmək istəyirsinizsə, o zaman köşklərə və poçtanlara müraciət eləməlisiniz. Əgər müraciət eləyib əldə etmək, evə çatdırılmaq və yaxud da ki, illi abunə məsələsində çətinlik çəkirsinizsə, o zaman 012-437-2810 nömrəsində zəng vura bilərsiniz. Bir daha xatırladıram, 012-437-2810. Və bundan başqa, Herba Flora jurnalını fitoklublardan da ala bilərsiniz. Mən fitoklublara gedəndə mənə çox zəng gelirsiniz ki, jurnalı hardan tabaq. Amma gedib görürəm, fitoklublarda jurnallar qalır. Niyə görə jurnalları oradan almırsınız, mən bilmirəm. Jurnallar fitoklublarda var, gedib götürə bilərsiniz, ala bilərsiniz. Yəni, orada satışdadır. Başqa olaraq isə fitoklubları xatırladıram ki, ailəvi istirahət mərkəzi olan bu fitoklublar, demək olar ki, xaricdən ithal olunan bütün məhsulları Füzuli müəllim dediyi kimi, fitoklublardan ala bilərsiniz və toptan satış qiymətinə Herba Flora şirkətinin məhsullarını ala bilərsiniz. Fitoklubların nömrəsini bir daha xatırladıram, 012-561-8501, 012-492-2346. Və bir də Bənövşə Yaşıl Aptekinin nömrəsini də xatırladıram ki, həm Herba Flora şirkətinin məhsullarını, həm də fitoklubların özünün istehsal elədiyi məhsulları da demək, Bənövşə Yaşıl Aptekindən də əldə edə bilərsiniz. Yalnız müəyyən fitoklubla, iki fitoklubun özünün məxsus məhsulları var. Məsələn, 7-ci mikrorayonda yerləşən fitoklubda 30-35 adda salatlar, məcunlar, halvalar hazırlanır ki, bu yalnız o fitokluba aiddir, odur ki, ora gedib onu da əldə edə bilərsiniz. Bu qida əlavələri də əslində sağlamlıq üçün çox yaxşı müalicə vasitələridir. Məsələn, tərkibi keçi buyunuzu bəhməzi, ərküdə bitkisi və da ki, udhindi və s. var. Burada mənə bir sual gəlmişdi SMS-lərdən. Çox maraqlı SMS-dir. Dünənlərdə buna cavab verdim. Amma yazır ki, salam. Xayiş edirəm ki, deyəsiniz ki, karkade, keçi buyunuzu və bizim dildə nədir? Mən dünənlər dedim, keçi buyunuzu bizim dildə elə keçi buyunuzudur. Başqa dildə soruşsanız, gledicyadır. Amma karkade də buna deyirlər bəzən, demək, Misir gülü də deyirlər, Məkkə gülü də deyirlər, üzr istəyirəm, Məkkə gülü də deyirlər və başqa bir... Firon çayı da deyirlər. Yəni, bir başqa... Qibiskus, Firon çayı. Çox adlar var, amma sadəcə olaraq bizim dildə elə bu karkadı da deyə bilərsiniz, Məkkə gülü də deyə bilərsiniz. Hər ikisi məqbuldur, amma onları əldə etmək istəyəsiniz, hal-hazırda karkadı... Marketlərdə də satılır, fitoklublarda da var, amma fitoklublarda bundan xüsusi yığımlar hazırlayırlar ki, bu yığımlar da siz əldə etmək istəsəz, ora müraciət edə bilərsiniz. Aygün xanım, söhbətiniz bayaq xurmadan düşdü, siz də söhbətimizə qoşulmadınız. Mən güman edirəm ki, sizin də bu barədə sözünüz var, ona görə də istəyərdim ki, siz də bura bir öz fikrinizdir. Xurmanın əsas uşaqların inkişafında, körpə yaşlı uşaqların, Elə hətta böyük, yeni yetmə çağında olan gənclərə də məsləhət görərdik xurmadan istifadə eləsinlər. Həqiqətən xurma həm fiziki, həm zeyni inkişafa çox yaxşı kömək eləyir. Həmçinin fiziki inkişafa çox yaxşı kömək eləyir. Həmçinin, bayaq siz vurguladığınız kimi, ana südünü artırmaq üçün süd verən analar istifadə eləsinlər. Südün həm keyfiyyətini, həm dəyərini, həm minerallarla zəngin olduğuna görə artırmaq qabiliyyəti var xurmanın. Yəni, anaların istifadəsi həddən artıq məsləhətdir. Hətta vacibdir. Vacibdir, bəli. Mən bir şey demək istəyirəm ki, xurmanın da növləri var. Demək, xurma, məsələn, fikir vermişsinizsə, mağazalarda satılan xurmalar bir neçə yerə bölünür. Qara xurmalar var, biraz sarı xurmalar var. Bunlar, sarı xurmalar bir qədər qurudur, qara xurmalar bir qədər şirindir. Burada şəkər məsələlər də var. Şəkərliyin yüksək faizi, şəkərlinin aşağı faizi. Buna görə də, məsələn, şəkərli adamlar bundan istifadə edəndə bir qədər ehtiyatlı olsunlar və məsləhətləşsinlər. Məsələn, elə xurma var ki, bundan şəkərdə istifadə etmək olar. Və yaxud da ki, xurma demişkən, innabı yadıma salmaq istəyirəm. İnnab da xurmanın bir növüdür.
Və bu innovun özünü, məsələn, yüksək təzyiqi olanlar daim ciblərində gəzdirsələr çox yaxşı nəticə əldə edə bilərlər. Yüksək təzyiqi olanlar üçün bunun da az şəkərliyi var, hətta şəkərin özündə belə bir meyvə kimi, mikroelementlərlə zəngin olan bir meyvə kimi, gilə meyvə kimi də hətta belə. Qurbanın həm də çox gözəl kokteyli olur. Bəli. Bir dəfə Küveytdən qonaqlarımız gəlmişdi, apardı onlara xurma kokteyli verdi fitoklubda. Adamlar çaşbaş qaldı. Bizim deyir, hər yerimiz deyir xurmadır. Biz onu belə kokteyl istəməmişdik. Mən bir dəfə onun dadına baxmışam. Çox gözəl dadı olur. Əlavə dadı var. Bir dəfə burada gəlib hazırlayarıq inşallah. İnşallah. Əziz tamaşaçılar, xatırladıram ki, telefonlarınız 513-279 və 492-16-20 açıqdır və 69-74 SMS ünvanlarımız açıqdır. Alo. Alo. Bəli. Salam həkim. Əleykümə salam. Həkim, mən 7 ildir dializ alıram. Dializ xəstəsiyəm. Bəli. Sonra indi müəyyən olur ki, yeriyə bilmirdim, yaxşı, osteoxondrozdur, yoxsa artrozdur. Bir də ki, məndə qanaxma olubdur, mədəmdə qanaxma olubdur. İndi hal-hazırda mən yeriyə bilmirəm, heysizəm, onunla addım ata bilmirəm, mən nə eləməliyəm? Aydın oldu xanım. Xanım, biz sizin nədən dializ alırsınız, onu bildi, osteoxondroz var, bir də mədədə qanaxma var da. Biz o ikisinə deyərik, yaxşı, inşallah. Aydın oldu. Yəni, dializ belədir ki, bu böyrək çatmazlığı ilə bağlı olan bir problemdir. Şübhəsiz ki, burada bizim hər hansı bir bitki deməyimiz bir az doğru olmur. Buyurun, Füzul müəllim. Bu ikinci zəngədə qəbul edəyim, o zaman ikisini də bir yerdə cavablandıraq. Alo. Alo. Bəli. Salam. Əleykümə salam. Salamlayıram. İşdirsən, mənim bir qızım 33 yaşı var. Bəli. Ona neçə həkimə gedir, hamısı deyir ki, onda zəhərli zof var. Mən ona alas çara var, həkim sana. Zəhərli zof var. Aparata çıxmayıb, qamda çıxıb, qamda. Aha, xanım, qulasın bir görünə deyirəm. Yəni, zəhərli zob, demək, indi bizim el arasında deyilir, amma bunun bir adı var və burada artıq hormonların məsələsi yoxlanılır, dəqiqləşdirilir və əgər... Şişkinlik yoxdur ki? Nə yoxdur? Şişkinlik, böyümə. Şişkinlik yoxdur, yox, xeyr, yoxdur, yoxdur. Aydın. Aydın, təşəkkür edirəm, çox sağ olun. Füzul müəllim, sizdən başlayaq. Buyuruz, istəyirsiniz ki, siz birinci xanıma o... Mədə ilə bağlı, ikinci sualları isə Fuad müəllimlə. Mədədə ümumiyyətlə qanaxma, mədədə dedi qanaxma var. Mədə qanaxması ümumiyyətlə yaxşı olar ki, bu klinika şəraitində olsun. Çünki hal-hazırda əgər qanaxma davam edirsə, bu təhlükəli bir vəziyyət deməli alınmışdı ki, bu qanaxma var. Mədədə halsızdan bu deməkdir, hansısa bir problemdir. Amma qastrit üçün, biz yaralar üçün, qastrit üçün sizə müalicələr deyə bilərik. Əgər turşuluq artmışdırsa, bizim Herbaflora şirkətinin Teostomir adında çay var, ondan istifadə edə bilərsiniz. Əgər ondan istifadə edə bilmirsə, turşunu aşağı salmaq üçün biyan bitkisinin köklərinin dəmləməsindən istifadə edirsiniz. Məsələn, günəbaxan bitkisinin köklərinin də dəmləməsi burada aşağı sala bilir. Və bu zaman bundan sonra burada lazımdır bürüyücü bir absorpsiya edici dərman bitkilərindən istifadə edəsiniz ki, həmin o yara olan hissənin üzərinə örtsün, zəyərək yağı, burada zəyərək yağı çox gözəl təsir edir və yaxud da zəyərənin özünü də siz yedə bilərsiniz, dəmləyib çayını da içə bilərsiniz, bundan istifadə edə bilərsiniz. Və bir də bürüyücü təsir göstərən dərman bitkilərindən bir yaxşısı da vardır, cökə tisəyi. Deməli, cökə tisəyi 2 çay qaşığı götürülür, 1 stəkan suda dəmlənilir və bunun üstəndə elə bir rezin kimi belə bir dartılır, bu vəziyyətdə bir əmələ gəlir. Yəni, çox tərkibində zəngin selih var və bu da bir bürüyücü təsir göstərir. Bu bitkində bunu qarışığa qarışdıra bilərsiniz. Və bir də bu zaman xəstələrdə o vitamini çatışmazlığı olur. O vitamini mən keçən dəfə bura gətmişdim, qulançar bitkisi, məsələn, ondan istifadə edə bilərsiniz, salatlarından istifadə edə bilərsiniz. Ağ kələmin suyundan, gündə məsələn, yarım stəkan ağ kələmin suyunu içsəz, həmin o vitamini olan tələbatınızı ödəyəcək, inşallah. Təşəkkür edəm. Yəni, o qulançar Füzul müəllim dediyi kimi, mərəçüyü, el arasında bir iki adı var. Aygün xanım, buyurun, yəni sizin də bir əlavəniz olmamışdır, amma mən istəyərdim ki, ikinci o zəhərli sobla bağlı olan bir problemə bir aydınlıq gətirəsiniz. Məsləhət olardı ki, yəni birinci siz vurguladığınız kimi, yəni qanda qalxan bəzər vəzin hormonlarını yoxlasınlar. Yəni qalxan bəzər vəzin, əgər zəhərli sob deyilsə, yəqin ki, funksiyasının artması və yaxud da ki, hormonların artıqlığı nəzərdə tutulur. Yəni, həmin insana, həmin xəstəyə bizim məsləhətimiz ola bilər ki, yəni ilkin həkim müayinəsindən keçsin və belə deyək, həmin xəstələrdə əsəbdən çox şikayət edirlər, əsəblik, gərginlik həmin xəstələrdə olur ki, və bu zaman, məsələn, sakitləşdirici bir preparat kimi sedativ çaydan, məsələn, istifadə edib, yəni normal həyatlarını davam edib və həkimə gedib müayinə və müalicə
Ala bilərlər. Ala bilərlər, bəli. Təşəkkür edirəm Aygün xanım. Məsələn, bu gün çox həyəcanlısınız, çünki verilişimizdə ilk dəfə iştirak edirsiniz. Mən biraz həyəcanınızı sakitləşdirmək istəyirəm ki, yəni Aygün xanım bu gün verilişimizdə ilk dəfə iştirak edir. Buna görə də bir qədər həyəcanlıdır, amma həyəcana əsas yoxdur. Belə ki, onlar həkimdirlər, professional həkimdirlər və savadlardır. Şükür Allah, maşallah, maşallah. Kifayət qədərdir ki, cavab verirlər hər bir suallara. Fuad müəllim, mən İki sualdan hansını seçirsiniz özünüz? Yəni, o həm birinci xanımın sualı, həm də ki, ikinci, o zəhərli zoblar deyirlər indi el arasında. Hansını istəyirsiniz onu da? O el arasında zəhərli zob deyilən elə elmi dildə toksiki zob getirir. Toksiki, bəli. O, haradasa onu başa düşmək olar, düz deyilir. Bəli. Amma o əgər konkret şəkildə toksiki zob deyibsə, deməli, mənə elə gəldi ki, bu adam artıq müayinə olunub ki, bu qənaətə gəlib. Yoxsa hardan bilirdi ki, onun da şey. Ona da mən öz təcrübəmə əsasən deyə bilərəm. Mən o vəziyyətdə ancaq Todikampdan istifadə edirəm. Və çox gözəl effektlər alınır. Bu yetişməmiş qoz dənələrinin, meyvələrinin yəni aviasyon kerosin deyirlər. Neft, orada, ağ neft deyirlər. Ağ neft. Orada təmizlənmiş, ancaq çox təmizlənmiş olmalıdır o tərkibi. Orada saxlanılır müəyyən müddət, sonra süzülür və onu damcı üsulla sxem üzrə içilir. Çox gözəllik. Hətta onun əgər tapa bilsələr, qara qoz deyilən bir bitki var, çorn arex. O daha güclüdür. Adi bizim tanıdığımız qoz bitkisindən 3-4 dəfə güclüdür onun tərkibində olan şey. Azərbaycanda bitir mi? Var, bir neçə yerdə var. Yaşıl qoz bizdə var. Yaşıl qoz hər yerdə var. Yox, yox, hazırda bizdə cövhəri var. Yəni, bu dəqiqə tapa bilməz adam. Amma bizdə onun cövhəri var. Mən hətta öyrənib o qara qozun yerini də deyə bilərəm. Harada neçə dənə ağac var. Bir adam var, o onu imini bilir ki, o işlə məşğuldur. Özü gətirib artırmaq fikrindədir. O onu öyrənib bilir. Yəni, bu onu haradasa xaricdən gətirir, o beynəlxalq aləmdə o Todi Clark kimi tanınır. Todi Clark, o alimin adından qoyulub, qara qoz bitkisində. Təşəkkür edirəm, Fuad müəllim. Aygün xanım, sizə belə bir sualım olacaq. SMS gəlib, yazır ki, salam, 1 yaşında qız uşağımız var, 5 ayda qəbzlikdə müalicə alır, bir neçə həkimə aparmışam. Düzəlmir, sizdən kömək istəyirəm, bizə məsləhət verməyinizi xahiş edirəm. Buyurun. Yəni, 1 yaşında uşaq və qəbzlikdən əziyyət çəkir, bu çox güman ki, yəni, mədə bağırsaq problemlərin problemi var həmin uşaqda və həmin problem vaxtı, yəni qəbzlikdən əziyyət çəkir, yəni qəbzlik uşaqların inkişafı üçün çox zərərlidir, yəni daimi onlarda intoksikasiya gedir, yəni xaric olmalı olan zərərli maddələr daimi olaraq qana sorulur və uşağın həm əsəblərini körlüyür, həm iştahını körlüyür. Yəni, uşağın inkişafı üçün çox böyük zərər verir. Və həmin bu problem vaxtı hepatiya çayından həm körpəyə bir yarım stəkan, yəni 100 milli suda bir paket dəmləyib, gün ərzində 3 dəfə içirtmək olar, bəli. Və eyni məqsədlə ləkəli alqanqal toxumunun yağından, məsələn, istifadə edə bilərlər. Və yaxud zəyərək toxumunun yağından eyni qaydada uşaqlara istifadə edə bilərlər. Və bir də zəyərək toxumunun, belə deyək, üyüdülmüşünün axşamdan qatıq, yarım stəkan qatıqda bir çay qaşığı qarışdırsınlar və axşamdan uşağa bu qarışığı versinlər, çox yaxşı kömək eləyir qəbzliklər zamanı. Və bir də ikinci SMS-i də sizə ümumlayıram, ona görə ki, uşaqlarla bağlıdır. Yadır ki, salam, uşağımın 4-5 öd yolunda. Yəqin ki, 4-5 yaşlı, yoxsa 4-5 aylıqdır, yazmır burada. Öd yolunda ləmbri aşkarlayıblar, qurdu var, xahiş edirəm, məsləhət verəsiniz. Bu ləmbri ilə də bağlı istəyirəm. Ləmbri ilə bağlı, bəli. Mən bildiyimiz kimi, ləmbri əsasən öd yollarında və ya 12 barmaq bağırsağa, öd yollarının 12 barmaq bağırsağa tökülən yerində adətən yaşayırlar. Və adətən təmiz öd, yəni sağlam öd ləmbrilərə öldürücü təsir göstərir. Yəni, ləmbri orada yaşayan vaxtı mütləq, deməli, öd kisəsində və ümumiyyətlə, öddə durğunluq müşahidə olunur. Və bu vaxt biz ödün hərəkətini aktivləşdirməliyik, həzmi yaxşılaşdırmalıyıq və, belə deyək də, iptalilər, qurd əleyhinə də bir preparatlar mütləq verməliyik. Ləmbri zamanı çox yaxşı effekt verir. Teazol çayı ilə təxəlin çayı. İkisi hərəsindən bir paket götürüb, yarım stəkan suda dəmləyib və gün ərzində 100 milli mayeni uşağa gün ərzində içizdirmək. Yeməkdən əvvəl
15-20 dəqiqə əvvəl sizdirmə çox məsləhət görülüb. Təşəkkür edirəm. Bizim zənglərimiz var, amma vaxtımız da çox azdır, amma SMS-lərimiz də olduqca çox gəlib. Mən istəyirəm ki, bir zəngi qəbul edək, sonra söhbətimizi davam elətdirək. Alo. Alo. Bəli. Salam. Salam. Mənim sualım doktoradır. Doktor, mən ürək xəstəsiyəm, 55 yaşım var. Bəli. Uzun müddətdir. Bəli. Dərmanlar qəbul edəyəm. Aha. İndi bir 10 gün olar mənim mədəmdə ağrı, küt ağrı. Elə bil ki, ürək bulanma verir, yediyimi qaytarıyam. Mədəm ağrıyı vurur iç ürəyimə. Məsələn, dərman qəbul edə bilməyəm. Mənə məsləhət görədir də nə? Əvvəlcə dedi, əsəb xəstəsiyəm, hə? Yox, ürək xəstəsidir. Ürək xəstəliyindən müalicə alır, dərmanlar qəbul edib ürək xəstəliyi üçün və nəticədə... Ürəyinizdə nə var bilmək istəyirsiniz? Ürəyimdə genişlənmə şiş var. Aydındır, genişlənmə. Ona elə də dərmanlar soğuz. Aydındır, təşəkkür edəm, sağ olun, zəngin üçün sağ olun. İkinci zəngi qəbul edək, yoxsa... Alo, ikinci zəngi də gözləməsin qoy, çünki... Alo. Alo. Bəli. Salam, doktor. Salam, vaxtımızı nəzərə alın, sualınızı verin, xahiş edirəm. Salam, belədir, atamın 57 yaşı, qaşında ağrıları var, küt ağrıları. Başında? Qaşında, qaşının üstündə. Qaşının üstündə, hə. Qaşının üstündə ağrılar olur. Ona bir çarə, bir də anam öskürür, diaqnozu allergiya qoyublar. Aha, aydındır. Ona... Bu çoxdan da öskürür belə. Belə qış ayları olanda çox öskürür. Amma bir şey soruşum, o atanızda dediniz ki, baş ağrısı var, bax belə qaşın aşağı hissəsindən, bax bu hissələrdən... Yuxarı hissəsində, bəli. Burada ağrılar var sıxanda? Ağrılar, bəli. Ona da diagnoz qaymalik qoyulub. Qaymalik, bayaq dedikdə bu. Bunun, ola bilsin ki, bəlkə də frantitdir, indi daha düzgün olar frantit desinlər, amma bunun müalicəsi var, biz indi istəyir. Fuad müəllim, bu sualla bağlı istəyirdim siz bu frantitdə, bəli. Onun, mən öz təcrübəmə əsasən deyə bilərəm ki, ən gözəl üsullarından biri inqalyasiyalardır. Özdə çox belə isti inqalyasiya, düzdür, üzü yandırmamaq şərtindən, əlbəttə müəyyən məsafə saxlamaqlar, çox xəstə hiss eləmir, sonra üzündə yanıqlar olur. O qədər o xəstəlik onu incidir ki, o sağalması üçün o şeyi də ötürür, məsafəni. Onu diqqət yetirsin, çoxlu bitkilərlə inqalyasiya eləmək lazımdır. Yəni, o buxara... Hansı bitkilərlə əsasəndə? Çox gözəl effekt verir əsas antiseptik bitkilər. Kalendula, ramaşka, yəni... Yəni, gülün, bahar və çoban yastığı. Çoban yastığı, ada çayı çox gözəldir. Sonra... Evkalibdin özü də bu. Evkalib çox gözəldir, çox gözəldir. Qara qınıq da yaxşıdır bu işdə. Efirli maddə. Hə, efirli təkib, efir təkibi olan bir şeylər. Təşəkkür edirəm. Füzuli müəllim, birinci xanım isə sualında buyurdu ki, demək, ürək ağrısı ilə bağlı, ürək xəstəliyi ilə bağlı dərmanlar qəbul edindən sonra indi mədəsində problem olur. Hətta qaytarmaq da belə. Deməli, mən bir dəfə yadımdadır, bir nəfər adam vardı, gəldi, dedi ki, mənim mədəmdə o qədər şikayətim var idi ki, getdim həkim mənə valeriyan yaz, valeriyan kökünü yaz. Mən deyir, həkimi əvvəlcə xoşlamadım, amma deyir, sonra onu qəbul edəndən sonra bütün ağrılarım keçdi. Yəni, belə şeylər də olur ki, bəzən əsəb mənşəli ağrılar olur və bu zaman həqiqətən də valeriyan bitkisi gözəl köməkdir. Məsələn, siz valeriyan bitkisini bizim teostomin çayı ilə qarışdırın, yəni teostomin çayı ilə bir paket götürdüsə, bir çay qaşığı da valeriyan bitkisi götürün, bunları qarışdırın, bu qarışıqda bir stəkan suda dəmləyin, daxilə qəbul edin. Həm ürəyiniz üçün çox gözəl bir vasitədir, həm mədəz üçün çox gözəl bir vasitədir və bu zaman əgər mədəzdə problemlər varsa, azqarına heç vaxt həblər qəbul eləməyin. Amma bunu azqarına qəbul eləyin. Amma bundan başqa, ümumiyyətlə, azqarına həblər daxilə qəbul eləməyin. Çünki elə bir əsas fəsadları da bunları törədir. Təşəkkür edirəm. Bu mədə ilə bağlı, Aygün xanım, bir dənə də SMS-i var. İstəyir, hazır ki, salam, mədəmdə yara var, qaraçörək otunun kapsulasını içə bilərəmmi? Və təşəkkür edirəm. Qaraçörək otu, yəni qara zirə... Kapsulalar. Məlum olduğu kimi, yəni Quranda da adı keçib, Peyğəmbərimiz Salavatullah yəni belə bir deyib ki, yəni qara çörək otu ölümdən başqa hər bir şeyin dərmanıdır.
Və hal-hazırda bizdə qaraçörək otunun həm kapsula şəklində, həm toxumları və qaraçörək otunun yağı istehsal olunur. Və bəli, qaraçörək otunun kapsulasını istifadə edə bilər. Nəinki mədə problemlərində, hətta digər problemlərdə də qaraçörək otunu istifadə edə bilərlər. Təşəkkür edirəm. Amma bir o dərmanla bağlı problem olanda, yaxşı olardı ki, zəyərək toxumlarının, üydülmüş zəyərək toxumlarının kiselini hazırlasınlar. Bu daha yaxşı olar ki, onu daxilə qəbul eləsinlər, sonra dərmanlar və yaxud da dərman atanda onunla bir yerdə açılır. Kəskin qastriti varsa, məsələn, yağı qəbul edirsə, əgər ağrıları biraz da artırsa, onda istifadəsini saxlamalıdır. Saxlamalıdır. Çox sağ olun, təşəkkür edirəm. Bizim SMS-lərimiz çoxdur, vaxtımız isə çox az qalıb. Yazır ki, Fuad müəllim, bu sualı sizə ünvanlayıram. Yazırım, mən 20 gündür ki, babasildən əməliyyat olunmuşam, amma axşamlar kəskin ağrılarım olur, buna nə məsləhət görərdiniz? Dəmrov otu. Bəli. Ondan yaxşı ağrı kəsici tanımıram. Çox gözəl. Yəni, dəmrov otunu dəmləsin, içsin, yoxsa? Dəmləsin, içsin və yaxud əgər varsa tinktura şəkildə onu da biraz o böyük doza ilə içsə daha yaxşı olar. Onun biraz qaydasında deyil, dəmrov otunun içində alkaloidlər var. O qədər qorxulu deyil. Mən özüm də şəxsən içirəm, qorxulu bir şey deyil. Düzdür, kitab yazmalıdır. O bütün nomenklaturaya uyğun yazmalıdır. Ki bu var, bu var, bu var. Amma minlərlə adam görmüşəm. Deyir, çox gözəl də qəbul olunur. Heç bir əks təsiri də vermir. Kitablarda yazırlar ki, az dozadan, yuxarı dozaya qaldırmaq lazımdır. Heç bir qorxulu şey deyil. Düzdür, uşaqlara, körpə uşaqlara böyük dozası versən, onda bir şey ola bilər. Ancaq böyüyə, hətta gündə 3 dəfə onun tinkturasından bir xörək qaşığı içir. Şəxsən özüm içirəm, heç bir qorxusu yox. Təşəkkür edirəm. Bir də Füzuli müəllim, belə bir sual var. Yazır ki, salam qan laxtalanmasının qarşısını necə almaq olar? Bu barədə məlumat veririz. Buyur, Suad müəllim. Verin, verin. Mən hamıya məsləhət görərdim. Bu aspirin kardio deyirlər bir şey var. Düzdür, o birisi adi aspirinlərə nisbətən zərərsizdir, nisbətən. Amma yenə də zərərlidir. Bax, bayaq ki, o ürək xəstəsi olan qadına bir növ tövsiyə kimi demək istəyirəm. Ola bilər, onu dedi ki, ürəyi xəstədir. Ola bilər, ürəyinin kəskinləşməsi vəziyyəti yaranıb. O, geçsin, ürəyini dəqiq yoxlatdırsın. Çox var, ürək ağrıları, mədə ağrıları kimi bir üzə verir. Aldadıcı olur. O, dəqiq üstünə düşsün o məsələnin. Onunla, Təşəkkür edirəm hər birinizə, çox sağ olun və qan laxtalanmasının qarşısını almaq üçün çoxlu bitkilər var, elə karkadenin özü də bu işdə çox yaxşıdır, həmçinin də ayrıq deyilən bir bitki, bayaqları Fuad müəllim dedi, purey və s. Biz xəşəmbür var, donnik, bundan da istifadə edə bilərsiniz. Əziz tamaşaçılar, bizim vaxtımız təəssüflər olsun ki, sona çatdı. Biz sizinlə gələn həftənin birinci gününə qədər saat 12-15, yəni bunu yadda saxlayasınız və yaxud da 12.00-da başlayır verilişimiz, bunu nəzərdə tutun və verilişimizdən dərhal sonra əgər günün xəbərlərini, günün yenilikləri ilə tanış olmaq istəyirsinizsə, hər günə baxın. Sağ olun, sağlıqla qalın və çarəsiz də qalmayın.